Reala baxırsınız, Bakı Ağır Cinayətlər Məhkəməsində erməni terror dəstəsinin daha 13 üzvünün məhkəməsi keçirildi. Eldar İsmailovun sədriliyi ilə keçirilən məhkəmədə əvvəlcə təqsirləndirilən şəxslərin məlumat anketləri yoxlanıldı. Daha sonra müdafiəçilərin sözlərinə qulaq asıldı, onlar dinlənildi. Qeyd edim ki, 13 nəfərdən ibarət erməni terror dəstəsinin bu üzvləri 2020-ci il 26-27 noyabr tarixində Xocavənd rayonunun Hardurut qəsəbəsi istiqamətində Azərbaycan Respublikası sərhədlərini aşaraq, qanunsuz şəkildə aşaraq orada terror aktları törətməyə başlayıblar düz 13 dekabr 2020-ci ilə qədər və bu müddət ərzində bir sıra terror aktları törədiblər. Qeyd edim ki, bugün əvvəl bildirdim, dinlənildi və sonda qısa fasilədən sonra hakimlər qərar aldılar ki, növbəti məhkəmə iclası iyunun 29-una təyin edildi və bu məhkəmə iclası da apellyasiya məhkəməsində keçiriləcək və həmin təqsirləndirilən 13 nəfər şəxs Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham olunur. Siz reala baxın, realda qalın, çünki real ən son xəbərləri sizə göstərir.